Azərbaycanda vətəndaşların bir çoxunun soyad sonluqları hələ də O və Y ilə bitir. İstər soyad sonluğunun, istərsə də soyadın dəyişdirilməsi qanunvericiliklə tənzimlənir. Ancaq bu iki proses bir qədər fərqli icra olunur. Xəzər TV-nin məlumatına görə, soyad sonluğunu dəyişdirmək istəyən şəxs qeydiyyatda olduğu yerdəki asan xidmət mərkəzinə yaxınlaşaraq bu məsələni həll edə bilər. Soyad sonluğunu dəyişdirmək istəyənlər cəmi 10 manat dövlət rüsumu ödəməklə bu dəyişikliyi edə bilərlər. O ki, qaldı soyadın dəyişdirilməsi məsələsinə, bu bir qədər uzun prosesdir. Çünki bu zaman əsaslı şəkildə soyaddan imtina istiqamətində işlər aparılmalıdır, deyə məlumatda bildirilib.